Salam, hər vaxtınız xeyir olsun. Bugün asanlıqla hazırlanan çox ləzzətli, 5 dəqiqəyə hazırlaya biləcəyiniz səhər yeməyi paylaşacağım. Öncə 2 ədəd keşniş, 2 ədəd şüyüd xırda-xırda doğrayırıq. Yüz qram holland pendirini rəndənin xırda gözündən keçirdirik. Edəcəyimiz qaba 1 ədəd yumurta əlavə edirik. 1 stəkan qatıq, yarım çay qaşığı çay sodası, azacıq duz əlavə edib bunları yaxşıca qarışdırırıq. Qarışdırdıqdan sonra üzərinə göyərtini əlavə edirik. Rəndələnmiş pendiri əlavə edirik. Bunları qarışdırırıq. Üzərinə 1 stəkan un əlavə edib qarışdırırıq. Qatı bir xəmir olmayacaq. Xəmirin qatılığına baxa bilərsiniz. Qaşıqla rahat şəkildə qarışdırılır. Tavanı ocağın üzərinə qoyuruq. Azacıq duru yağla hər tərəfini yağlayırıq. Xəmirdən 2 xörək qaşığı tavaya əlavə edib düzləşdiririk tavanın ölçüsündə. Van podda 1-2 dəqiqə pişiririk. Bir üzü biçtikten sonra çeviririk, ikinci yüzü de biçsin. Her tarafı biçtikten sonra ocaktan alırız. Kalan xəmiri de bu şekilde pişiririk. Biçtikten sonra üzerine isti-isti kere yağı da yakabilirsiniz. Çok lezzetli, herkesin beğeneceği. Dadlı bir səhər yeməyi alınır. Bu fətirləri səhər yeməyində çörəksiz də istifadə edə bilərsiniz. Xamayla çox ləzzətli olur. Yumşaqlığına baxa bilərsiniz. Mükəmməl bir səhər yeməyi alınır. Bəyəndiyseniz siz də hazırlayın. Hazırlayacaq olanlara öncədən nuş olsun. Videonu bəyənərək kanalıma dəstək olmağı unutmayın. Sağ olun.